Hə, Talehim. Divanın altı var ev. Əlimdən təmizləyirəm. Sənin o maskanı çıxardım, sən də gör. Marı, səni yalan gətirdim, Moskvadan. Başım qarışdı. Talih üçün restorandan sifariş verə bilmədim. Bu yeməkləri kimdən zəhərlənəcəksə? Yoldaşım gələnə qədər işinizi bitirib gedəsiniz. İndi gözünlə gördünmü ki, mən yalan demirəm. WhatsApp-ımı pisal, ya uje, baku, kəbəliçi. Bilirəm ona nə eləyəcəm. Nə eləyəcəm? Deliyə nə qayıracaqsan? Deli! Bacanaqlar serialı 10 fevral saat 21-də.